Salam dəyərli izləyicilər, sizlərə Binə qəsəbəsində 160-ın son dayanacağına 300 metr məsafədə 1.3 sotda həyətinə bir maşın rahat girə bilən 3 otaqlı evin təqdimata gəlmişəm. Qaz işıq sayğacı var, su quyu suyudur. Evimizin yan tərəfləri məsafəlidir. Həyətə yenə deyilən bir maşın rahat daxil ola bilir. Yaşayışlı evdir. Tam əşyalı. Kombisi içində ayrı, pitmikası, hər bir şey var. Podvala giriş mümkündür. Qapı da birbaşa, yəni geniş məhəlləyə açılır. İndi evin daxilindən danışalıq. Evimiz koridor sistemidir. Yenə deyirəm, tam əşyalı formada verilir. Gördüyünüz kimi mətbəx mebelinə, kombisinə qədər hər bir şey qurulubdur. Bura qonaq otağımızdır. Bütün əşyalar qalır elektronikadan başqa. Buradan da bar sistemi yaradıblar mətbəxə keçid. Və belə yataq otağı. Sanitar qovşağı. Bu da ikinci desk otağımız. Qoşadaşdan tikilmə evdir. Hardasa 80 kvadratlıq evdir. Qiymət 57 min deyilir, əşyalıdır. Real müştəriyə endirim var.